ATV və Soy Production'ın birgə layihəsi. Baxdıqca baxılan kanalda ATV və Soy Production'ın təqdimatında axşamın oyunu başlayır. Doğrudur. Ha, hara gitsin o ya? Kazanı var alıyorum. Dur. Dəvətimizi qəbul edən iştirakçılarımızla tanış olaq. Oxuyub oynayan Günel Ələkbərova. Oyun çıxardan Sabir Samiroğlu. Oyuna rəng qatan Aysun İsmailova. Və komandanın kapitanı, oyun qurucu Murad Kərimli. Digər komandanın oyunçuları, özündən oyun çıxardan Tural Qismət, oyundan başı çıxan Kənan Yusif, oyun quran Gültac Əlili və komandanın kapitanı, özündən oyun çıxardan Zeynəb Kəngərli. Artıq iştirakçılarımız oyuna hazırdılar. Axşamın oyunu Azər Axşamla başladı. Axşamınız xeyir olsun, dəyərli tamaşaçılarımız. Hər birinizi mən Azər Axşam ATV-də şənbə günü saat da yaddan çıxıb. Əşi, oyunda nə saat? Saada baxın, oynamaq olmaz. Axşam saat 7-də hər birinizi axşamın oyununda mən Azər Axşam salamlayıram. Dostlarımız, yerimiz rahatdır. Niyə? Çünki yeriniz bizim Embabuddandır. Divanlarımız Embabuddandır. Alqışlayıram, təşəkkürləndirir Embabuda. Ürəyiniz yanan zaman, enerjiniz azalan zaman siz bizim tarlanın kompotlarından da içə bilərsiniz. Bizim tarlaya təşəkkürlər. Eyni zamanda Qaracaya təşəkkürlərimizi bildiririk və başlamaq istəyirik. Hər iki komanda oyuna hazırdır və bayaqdan söhbət edirlər ki, biz göstərəcəyik ki, əslində bu oyunu necə oynamaq lazımdır. Dəyərli dostlarımız, məlumat vermək istəyirəm ki, bütün burada olan oyuncuların, elə bizim də fikrimiz odur ki, dekabrın 31-də Uşaq evində Dünya Azərbaycanlılarının və Yeni İl Bayramının keçirilməsi ilə bağlı olaraq, burada sonda qalib olan komandanın kapitanı və bir köməkçisi pul toplamalıdır. Nə qədər çox pul toplasaz, biz o şənliyi yüksək səviyyədə keçirə biləcəyik və həmin şənliyə hər biriniz ayrı-ayrıda dəvət alacaqsınız. Vaxtınız olsa buyurub gələ bilərsiniz. Amma burada artıq sizin hər birinizə alqışlarla təşəkkürlərimizi bildirdik ki, bizimlə bərabərsiniz. Və məndən solda komanda və məndən sağda o birisi komanda. İlk növbədə fikirləşin, komandanızın adı nə olsun? Komandanın adını fikirləşirik. Tez. Pozitivlər komandası, alqışlar xahiş edirik. Pozitivlər, nə oldu günü? Kompot komandası. Vav, kompot komandası. Çox şirinim. Elə isə DJ Amalov, birinci tur başlasın. Birinci tur başlayır. Hər tapılan doğru cavaba görə 2 xal qazanacaqsınız. Hər doğru cavab. Hər biriniz 2 dəfə bu gördüyünüz bu düymənin yanında dayanacaqsınız. Amma nə üçün? Bizim hal-hazırda, bax, bu ekranda birinci turda filmlərdən foto parçalar göstəriləcək və həmin obrazlar kimlərdirsə, onların üzü güllə bağlanıb. Siz hər iki komanda eyni vaxtda oynayır, bir-bir. Kim bildi ki, o hansı kinodur, düyməni basır. Və deyir ki, bax, bu fotoparça, biz baxdığımız, qorxma, mən səninləyən filmindəndir. Əgər düzdürsə, 2 xalı qazanır. Düz deyilsə, qarşı tərəf cavab vermək hüququ əldə edir. Amma bir ricam var sizdən. Bu düyməni basıb, 5 dəqiqə fikirləşmək olmaz. Aha.
yəni bilək və sonra düyməni basaq. Yox, əgər təsadüfən avtomatik bildim deyəsən, düyməni basdıq, amma bilmirəmsə, 2 saniyə vaxtınız olacaq cavab verməyə düymə basıldıqdan sonra. Yerdə uşaqlar kömək edə bilər. Yox, yalnız burada oynayanlar özləri oynayır, yerdə oturanlar heç biri kömək etmir. Beləliklə, qoy birinci yarışma elə kapitanlar başlasınlar. Buyursunlar, hər iki kapitan gəlsin bura. Beləliklə, diqqətli olun, ekrana baxırıq. Birinci filmdən parça. Ha, bildim bunu. Buyur, birinci düymə basıldı. Buyur, ucadan. Qaynana filmi. Qaynana filmi dediniz. Stop, indi isə qarşı tərəf istəyirsiniz. Danışmırıq, danışmırıq. Bir dəqiqə, bir dəqiqə, bunu bilirəm. Yaşar Nur oynayır, öpmüyor. Cavab. Bəyin oğurlaması. Bəyin oğurlaması. Baxaq. Yox, o deyil. Bəli, tamamilə doğrudur. Və indi isə ikinci iştirakçılarımız gəlsin. Gəlin, Aysun, Tural, gəlin. Gəl ekrana. Ay Allah. Hayır, mən bildim, Emur. Şşş, yox, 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 danışmaq olmaz. Işıq, Tural, buyur, cavab. Bir. Mən vurmuşam. Bəli. İki. Bəli, mən vurdum. Hə, deyirəm, deyirəm, deyirəm. Cavab. Deyim, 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 bu Rus kinosudur. Stop, getdi. Kurtlar Vadisi. Kurtlar Vadisi. Yox. Yox, yox, filmdir. Günəşi gördüm, səhv etmirəmsə filmindəndir. Və indi isə davam edirik, Kənan buyursun və... Sabir. Bu ələ çəkilməyib kino. Basınırıq, buyur. Kurtlar Vadisi. Kurtlar Vadisi. Bəli, gülləri görək, götürək. Kurtlar Vadisidir mi? Bəli, tamamilə doğrudur. Bəli, təsəvvəsə özdə kurda dönür də. Və indi isə iki xanım buyursunlar bura. Bəli. Diqqət! Aymam. Birinci Gültaç, buyurun. Mən əslində bunu iki filmə oxuşadım. Aha, bu hansıdır? Bir film. Adı? Çox təəssüf. Qanun naminə. Arxadan vurulan zərbə. Vav deyil, çox təəssüf. Bu, bir cənub şəhərində. Və indi isə biz davam edirik, yenə də kapitanlar gəlir. Alqışlar, xayiş edirəm, alqışlar, yaxırıq. Gəl, ekrana. Aha, buyur. Bəli, tamamilə doğrudur, əyləşirik, süper. Xallarınız yazılır, narahat olmayın. Aysun və Tural, buyurun, rica edirəm. Gəlin, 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 tez, tez, tez. Alqışırıq iştirakçılarımızı, hə, dəstək oluruq. Biz belə alınır, hə? Tapa biləcəksən, Aysun, diqqətli ol, bax ekrana, Tural, bax. Kənan, hörmət edəb, gəlin sən. Buyur, Tural. Şərili çörək. Şərili çörək. Zəhətlər başqa şey. Bəli, şərili çörək. Kənan bəy, buyurun. İkiniz. Buyur, Sabi. Jimmy. Jimmy, dənən Jimmy. Cavab Kənandan gəlsin, buyursun. Kənan. O Şahrux xandı. Hint kinosudur, olmaq. Bu da Ayşı var. Hint kinosudur. Şahrux xan deyilibsə, cavab kimi qəbul olunur. Səhv, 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 səhv. Şahrux xandı filmi var. Və indi isə son iştirakçılar, gəlin görək bura. Kompotları da iştirakçılar. Eyviyyə, əcəb edirsən, gəl. Diqqət ekrana. Günel, elə dayan ki, düyməni basa bilərsən. Gecdə artıq, Günel. Mən bastım birinci. Bəli, siz bastınız. Buyurun. Ulduz. Ulduz. Bəli. Bəli, tamamilə doğrudur, Ulduz. Mən proqlar işlərdə, diqqətli var. 10 xal sizdədir, 2 xal sizdə. Və indi isə, dəyəli dostlarımız, İkinci komanda üçün maraqlıdır ki, ikinci tur nə vaxt başlayır ki, əvəzini çıxar. Başlasın! Beləliklə, biz davam edək. İkinci tur və ikinci turda elə yarışa kompot komandası başlasın. Kompot komandası yarışa başlamaq üçün nə etməlidir? Bir nəfər sizdən kim
mahnıları daha çox bilir. Üçünə biri dursun. Bir de burada siz deyin. Bir de siz məndən daha çox bilirsiniz. Siz durmalısınız da buraya. Gülü, gəl bura xahiş edirəm. Alqışlar. Əməkləri alqışlar. Və hər tapılan doğru cavab 3 xal dəyərində qiymətləndiriləcək ki, heç olmasa gedib onlara çatasın. Çatasın. Bəli. Və indi isə məsələ nədədir? Burada nədir? Burada bildiyimiz mahnıları bizim verdiyimiz ifadələrlə oxumaq lazımdır. Məsələn, açdıq məktubu və orada yazılıb, məsələn, zır-zır. Və mahnı çıxıb, bağa girdim üzümə, onu necə oxuyuruq? Zır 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 zır. Mənim, yəni ki, yar gözümə sataşdı. Və ona görə də ilk öncə o ifadəni seçməyiniz xahiş olunur. Hansı? Buyurun. Yeşil, yaşıl, seçdik. Və görək, sizin bəxtinizə düşən ifadə hansı olacaq? Fır-fır. Əslində, mənim yarım. Dır-dır! Bəli, amma siz dır-dırlə tapmırsınız. Siz mahnının özünü deyirsiniz. Hər tapdıqca mahnılar dəyişəcək. 90 saniyə vaxtım var. Tapan gəlir bura. Hazırsınızmı? Elə isə başladıq, 90 saniyə vaxt getdi. Bunu bilmirəm, yemən. Bilmirsən. Bunu bilən gəlib oxuyar özü. Aysa, hə. Dır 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 sen bilersen bunu. Dır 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 dır. Yolla. Yolla tamamıyla doğrudur. Gel görey. Tez devam edelim. Dır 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 dır. Yok düz okumuşsan. Dır dır dır. Dır. Gitti. Gitar dır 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 dır. Koşuldu qaçdı, qaçdı, gəl, kes, koşuldu qaçdı, dırdır. Koşuldu qaçamaz, o dırdır başlayır. Arzu, adı mən bunu bilə bilmərəm. Oh my god, I'm sorry. Mən ingiliscə bilirəm, canım. Çətindir, dırdırlə, amma çalış, hə, get, vaxt gedir. Heç mən mahnını bilmirəm. Bunu da bilmirsən. Sən biz bayaqdan nə çox mahnını bilir? Bu, bəsə gəlmək olarız, xalq mahnısıdır. Mən bilməliyəm onu. Buyur, buyur. Bax, gedir. Pas, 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 pas. Davam edirik, davam edirik, pas. Az bu cürlə oxudum, ey. Davam edirik. Mənim belə bir amaqlar. Ay Allah. İndi məyə nədir? İndi ağıma gəldi. Aha. Dır-dır-ır. Dır-dır-ır. Keyf elə. Tamamilə doğrudur. Gəldik. Vaxt tamamdır. Çox təşəkkür. Bildiklərinə gələ bilmədilər. Sponsorumuz Embavud. Yeni ilə, yeni mebellərlə keçməyin tam zamanıdır. Embabudda mebel festivalı başladı. Seçilmiş məhsullara 30% endirim. Müxtəlif çeşiddə yumşaq, qonaq, yataq mebeli alana döşək, sadə masa, jurnal masası və ya mətbəx mebeli Embabuddan hədiyə olunacaq. Evinizi gözəlləşdirmək çətin və bahalı iş deyil. Embabudla daha komfortlu yaşayın. Təşəkkürlər Embabud. Yeni ili Karaca mağazalarında yeni fürsətlərlə qarşılayın. Dekabr ayının 10-undan yanvar ayının 10-una kimi hər 100 manat dəyərində alış-veriş edən müştərilərə uduşlu lotereya kuponları əldə etmək imkanı verilir. Lotereyada sizlərə süfrələrinizi bəzəyəcək bir-birindən dəyərli hədiyələr təqdim olunur. Karaca, paylaşacağımız çox şey var. Verilişimizin sponsoru Super Fresh, Milföy, qat-qatlı yağlı xəmiri, xüsusi xəmirli klassik və kərə yağlı qat-qatlısından çox ləzzətli xəmir yeməkləri və şirniyyat hazırlamaqla ailənizə və qonaqlarınıza dadlı süfrələr təqdim edə bilərsiniz. Hələ bu son deyil, Super Fresh mantısı çox ləzzətli. Analarımızın evdə bişirdiyi mantı kimi dadlıdır. Süfrələrinizi Super Fresh-lə daha ləzzətli edin. Sponsorumuz bizim tarla kompotları. Bu mövsümün seçilmiş, yerli, təravətli meyvələrindən hazırlanmış bizim tarla kompotlarıyla bayramınıza bayram qatın. Bu
Bu yayın seçmə meyvələrindən hazırlanmış mürəbbələr və kompotlar artıq mağazalarda satışdadır. Yeni il sürələrinizi bizim tarla kompotları ilə daha dadlı və daha ləzzətli edin. Bayramınız mübarək. Mühendisə yarışmada pozitiv komandasıdır. İlk öncə sən başlayırsan. Seç hansı səni xoşuna gəlir. Kırmızı. Bəli. Sevdiyim rəng. Bəli, dəli kırmızı sevirəm. Gərək sənətin dəlisi olasan. Sənətin. Bəli, düzəldirəm də görmürsən. Big, big. Bip, bip. Belə mahnı var mı? Yox, belə mahnı yoxdur. Yox, bip, bip ilə, bu ilə, bu ifadə ilə də oxuyacaqsan da. Hə, bip, biləməlik. Bip, biləməlisən, bəli. Beləliklə, 90 saniyə vaxtınız var, öz komandana başa salacaqsan. Keç bura, gəl bura, gəl, dayan burada. Hə, bizə, bizə. Diqqət, beləliklə, 90 saniyə vaxtım var. Baxın, uşaqlar mənə. Hazırsınız mı? Vaxt geçsin. Bip, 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 bip. Gəl, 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 tez, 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 tez. Bip, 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 bip. Ahu gözünü gördüm. Ahu gözünü gördüm, bəli, gəldik. Burada, yaxşıdır. Bip, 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 bip. Biri ala dediyi, biri ala göz. Gəl, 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 gəl. Yaxşıdır, buyur. Davam edelim. Bir gözəl. Maral, maral, maral. Maral, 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 gəldik. Elimdən dəmbənin gözümdə. Bu nədir olar? Oxu da. Oxu da, əvvəldən baxda nə yazdın? Bilmirsən pastı. Hə. Minus 40 dərəcə. Ya, ya, ya. Oxumaq olmaz axı. Oxumaq olmaz. Demək olmaz. Əyləş yerdə. Adını deyək. Var, niyə yoxdur ki? Gəl, gəl. Var. Gəl, əyləş. Dünyadan xəbəri yoxdur bunun. Kim, gəl, Kənan, gəl. Get, get, Kənan. Tez, bu tərəfə, bu tərəfə, bu tərəfə, bu tərəfə. Bip, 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 bip. Amantello. Amantello, gəl görək. Mən bilmirəm axı mahnını. Niyə ki? Mən bilmirəm. Fas, yaxşı bu mahnını. Bip, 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 bip. Ay, üzün saç qara göz yaxşıdır. Ay, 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 beləliklə, beləliklə, indi bizim hər birimizə maraqlıdır ki, bu dırdır bip-bip yarışmasının sonu necə bitdi? Beləliklə, bilək, 12 xal sizdədir, kompot komandası, pozitiv komandası isə 18 xal! Qalxmayaraq, qalxmayaraq! Belə biz yarışmanı davam edirik və güvən edirəm ki, hal-hazırda pozitiv komandası xeyri irəli çıxıb. Alınışırıq pozitiv komandasını. Amma biz kompot komandasına tezliklə qaynamağı arzu edirik. Xayiş edirik, qaynamaq lazımdır. Amma qaynaması üçün də biz onlardan olan komandanın üzvü olan Aysundan xayiş edəcək bir mahnı ifa eləsin. Amma baxın, diqqətlə qulaq asın, bu mahnı oxumaq məqamı əlavə gəlir sayılır bizdə. Yəni, siz Aysunun oxuduğu mahnıya diqqətlə qulaq asırsınız. Niyə? Aysunun mahnısı ilə bağlı sual səslənəcək. Əgər tapsanız, 5 xal əlavə gəliniz olacaq. Qəşək, qəşək. Elə isə Aysun! Şərtim var.
Qəşəng. Bir yazsın mənə, amma hansı sözlər yazsın? Darıxdığını çox yazsın mənə, sevdiyini. Bir də əvvəldi var deyə. Bir də nəsə var, bir də nə var. İllər ötdü. Nə? Hələ də düzüm var. Yox, yazsın mənə, nəyi yazsın? Sevdiyini yazsın, darıxdığını yazsın və bir dənə də söz var orada, nəyi yazsın? O sinonimi də nədir o? Adresini yazsın. Ünvanını. Çox tapanmadılar. Yox, niyə ki? İkisi tapmışıq. Səndə o da yoxdur. 5 saniyə. 1. Mesajı yazdı, darıxdığını yazdı. 3. Sevgini, sevgisini. Sevirəm onu, sevirəm. Yox, 4. Sök, sök, sardıq. Stop. Yadımdan çıxdı, bilirdim. Beləliklə. Sabir onu da bilmir. Nəyini yazsın? Yazsın mənə darıxdığını. 1. Yazsın mənə sevdiyini o. Yazsın mənsiz ağladığını. Ay, ay, ay. Yox, tapmadınız. Yazsın mənə 5 xal əlavə gəlirik qazana bilmədiniz. Sayılmır. Alqışlar xahiş edirik komandanın hər birinə. Bravo. Beləliklə, dəyərli dostlarımız, biz 3-cü turdayıq və 3-cü turda kompot komandası nəhayət ki qaynayacaq. Pozitiv komandası, diqqətli olun, himcin yarışmasına siz başlayacaq. Kim tez başa düşən insandır? Mən oturum, başa düşmək. Başa düşmək üçün oturur. 3 nəfər gəlin bura, xahiş edirik. Alqışlar. 90 saniyə vaxtınız var. Hər doğru cavab 2 xaldır. Bütün tapacağınız sözlər göstərəcəklər. T hərfi ilə başlayır. Məsələn, Tural. Başladıq. Tikan. Tikan. Tamamilə doğrudur. Təsbih. Təsbih. Tar. Doğrudur. Top. Aa, timsah. Timsah tamamilə doğrudur. Tüslü. Tüslü tamamilə doğrudur. Torba. Torba, oha, süpersən. Tərəzi. Tamamilə doğrudur. Hə, hə, rahatdır, asandır. Tı, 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 tı. Stəkan adı. Pas! Türkü. Tamamilə doğrudur. Ay, biz süper başa sağ ol. Nə?
Toz. Tava. Tava tamamilə doğrudur. Nə, dəyişin görüm, tez olun. Söz qalmıyor, tapmalısın artıq. Toy. Tamada. Tamada. Göstərirlər də, belə-belə. Yox, orada kimsə... Allah haqqı mənə işitmədim. Sən öyle eşitmədim. Allah haqqı eşitmədim. Deyən sizinkilər idi. Sən eşitmədim, doğru sən də bir eşitmədim. Təkə. Vaxt gedir. Taksi. Taksi, taksi, taksi. Ah, tamamdır. Təşəkkürlər sizə edirik. Beləliklə, indi yarışmada ikinci komandadır. Kompot komandası. 90 saniyə vaxtınız var. Bütün sözlər X hərbi ilə başlayacaq sözlərdir. Elə isə başladıq. Vaxt getdi. Xizək. Düz göstərin. Tanışmırıq. Daşı gedin, sonra gələrik bura. Xı, xı, xı. Xına baxdı. Xına. Xına, xına, xına da. Xına, xingal. Xına, xına gecələri, xına günü. Qabaçıqdı. Xına yaxdı. Xına da. Toy, xına, xına, nişan, nişan. Növbəti söz. Az mən durum, bunlar mənə boğacaqlar, tapma. Xəncər. Doğrudur. Xəmir. Doğrudur. Bu nədir? Bunu bilmirsiniz nədir? Da, göstərdim. Dalşı gedək, dalşı gedək. Dalşı gedək deyil. Davam edək. Xəmir, xingal, xı, xı, xı. Xurma. Xurma, tamamilə doğrudur. Xəstə, xəstə. Xəstə. Onun asad yolu var. Xoruz. Xoruz. Ay, pipi, qan xoruz. Bu nədir? Aha. Ha, yirsən onu. Nədir o? Xır. Stop. Yemək xörək. Bələyə alqışlar xaric edirik. Təşəkkürlər sizi bildiririk. Təşəkkürlər. On xal kompot komandası əldə elədi. 20 xal pozitiv komandası. Bravo. Beləliklə, biz davam edirik, dəyər dostlarımız. Hələ ki, pozitivliyini qoruyub, saxlayıb. Və dördüncü turdakı yarışmamız maraqlıdır. Bu belədir. Kapitan oturacaq, sükan arxasında. Və yanına əyləşən hər bir iştirakçı oturduqda kapitan soruşacaq. Hara gedirsən? Ayə, hara gedirsən? O isə gedəcəyi ünvanı mən öncədən göstərəcəm. Göstərdiyim yazıdakı o adı söyləməmək şərti ilə, sinonim köməkçi sözlərlə gedəcəyimiz ünvanı başa salırıq. Hər doğru cavab 100 xal. 1 xaldır. 90 saniyədə vaxt olacaq. Birinci oyunda kompot komandasıdır. Sponsorumuz Embavud. Yeni ilə, yeni mebellərlə keçməyin tam zamanıdır. Embavudda mebel festivalı başladı. Seçilmiş məhsullara 30% endirim. Müxtəlif çeşiddə yumşaq, qonaq, yataq mebeli alana döşək, sadə masa, jurnal masası və ya mətbəx mebeli Embavuddan hədiyə olunacaq. Evinizi gözəlləşdirmək çətin və bahalı iş deyil. Embavudla daha konfortlu yaşayın. Təşəkkürlər Embavud. Yeni ili Karaca mağazalarında yeni fürsətlərlə qarşılayın. Dekabr ayının 10-undan yanvar ayının 10-una kimi hər 100 manat dəyərində alış-veriş edən müştərilərə uduşlu lotereya kuponları əldə etmək imkanı verilir. Lotereyada sizlərə süfrələrinizi bəzəyəcək bir-birindən dəyərli hədiyələr təqdim olunur. Karaca, paylaşacağımız çox şey var. Verilişimizin sponsoru Super Fresh, Milföy, qat-qatlı yağlı xəmiri, xüsusi xəmirli klassik və kərə yağlı qat-qatlısından çox ləzzətli xəmir, yeməkləri və şirniyyat hazırlamaqla ailənizə və qonaqlarınıza dadlı süfrələr təqdim edə bilərsiniz. Hələ bu son deyil, Super Fresh mantısı çox ləzzətli, analarımızın evdə bişirdiyi mantı kimi dadlıdır. Süfrələrinizi Super Fresh-lə daha ləzzətli edin. Sponsorumuz bizim tarla kompotları. Bu mövsümün seçilmiş, yerli, təravətli meyvələrindən hazırlanmış bizim tarla kompotları ilə bayramınıza bayram qatın. Bu yayın
seçmə meyvələrindən hazırlanmış mürəbbələr və kompotlar artıq mağazalarda satışdadır. Yeni il sürələrinizi bizim tarla kompotları ilə daha dadlı və daha ləzzətli edin. Bayramınız mübarək. 90 saniyə vaxt getdi. Buradakı yazıdakı sözü işlətmirik. Əyləşdik. Əyləşdik. Hara gəlsən, soruş. Ay, hara gəlsən? Biz tarəmi... Tapdı, gəlməliyəm. Doğruca düz tapdı da, düz tapdı. Hə, düz tapdı. Düzdür. Sözəki yetəl ödə. Getdik. Qazaxıstana. Qazax. Qazaxıstana. Astana. Qazaxıstan, Türkmənistan. Astana. Yox. Lənkəran. Pas. Pas, keçdik. Oturduq. Qazaxıstan şəhər. Drujba. Kinoteatr. Axçay. Yox. Gül salonu. Tanınmış. Axçay. Yanı. Yox. Yanı. Necə? Onun yanı. Space, mən bilirəm. Üzbəyüz. Nərmanov. Azadlıq prospekti. Nərmanov. Adı nə Nərmanov? Pas dənə. Pas. Pas. Deməli, Şıxıldan keçirsən biraz o tərəf. Ara, haya gedirsən, soruşmursan, ha? Aya, hara gedirsən, haya? Soruşmur. Bir beybət. Ha? Şıxıl. Biraz da o tərəfə, biraz da o tərəfə. Ələt. Dağlı, yox, biraz bu tərəfə gəl. Dağlı, zədi, adı, xıza haradır bu tərəfə gedirsən. Pas deyim, vaxt gedir. Gedirsən, dağlı yolda haralardır, Şıxıldan keçirsən, ora haralardır, dağlı zətik var. Biraz ora yaxın, yaxın, biraz o tərəfə. Bayıl. Qəbristanlıq var orada. Pas deyim, pas! Pas! Buna oturmuyor, buna pas deyiz, buna oturmuyor. Pas, yaxşı, getdik. Bu mümkündür. Futbol. Soruşmursan, hara gəlsən? Soruş da. Tofiq Bəhnoğlu. Soruşmursan. Yox, futbol. Stadion. Nə, komandası. Qarabağ, nə bilim, Neftçi. Pas de. Pas. Pas. Şəfa. Vaxt tamamdır, çox təəssüf. Çox təəssüf. İkinci pozitiv komandası yarışmadadır. Nə, deyilir yoxdur. 90 saniyə vaxt getdi. Aha, oturduq, tez. Hara etsən ağız, hara etsənə. Mən tez başa salın. Pas. Onda bilmə, pulu buna verdim bilirsin. Bax, xoşladım, bax, xoşladım. İnşallah məsələ pasta salar. Hə, hara etsən, aya. Xəzənə var, hara yerim. Tez ol. Bax, sevətdən yuxarıda şey var, ha, ağaçlar, zatlar. Hə, park. Hə, hə, adı, adı. Nazirlər kabinet park, bilmirəm bu parkın adı. Az, az, şeydən yuxarıda, nədə onadır? Nazirlər kabinetini özü bəzdən bilmirəm. Nazirlər kabineti yox, balaca bir dənə parkdır, balaca parkdır, balaca. Sən onu başqa cür deyə bilərsən. Pas, dur, getdi, o sınıf pulumu da vermirsən. Pas, pas, pas. Deyə bilərsən. Getdik, diqqət. Mən ondan əlimizmişəm, hə, hara etsən, hə. Gedək biz olmayan yerə. Hə, hara. Tez elə vaxtım yox. Deməli, orada müalicə edirlər. Haran müalicə edirlər? Ay, dayan, qına oynayın. O yeri ki, orayla biz baxırıq. Göz, göz klinikası. Asam. Göz xəstəxanası. Bəli, tamamilə doğru, dəqiq olmalı tamam. Yəni, harada sənə qızdır. Tez elə, yarışmasına dur, düş, tez elə. Hara etsən, ay. Görürəm şeydən, ha? Hara, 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 tez elə, tez elə, beynim. Dedabə, Naxçıvan. Naxçıvan şəhəridir. Hə, ora gedirsən. İranla da sərhəddir. Orada İran... Yox, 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 İranın da o həmən şəhərdən var. İkisi də eyni sərhəd. Cülfa. Cülfa, doğrudur, getdik. Əliniz üzür. Eyni yer baxsəlifdədir, hara gedədir, adətən toya hazırlaşan oğlanlar gedir. Flarmoniya bağlı toya gedir. Çox təəssüf, bax, tamamdır. Tur bitdi və bu turda yenə də pozitiv, daha pozitivlik göstərdi mən hesab edirəm. Və neçə xal toplayır pozitiv? 2-1. Belə ilə 2 xal pozitivdən, 1 xal bizim... Bəli, ruhdan düşməyin, ruhdan düşməyin. Son tur, son tur sizin son şansınızdır. Çata bilirik ki. Bilə bilərsiniz. Biz o şansdan... Çata bilə bilərsiniz. Belə ilə, amma o turdan qabaq, baxın. Tural indi mahnı oxuyacaq. Turala diqqətlə qulaq asırsınız, əlavə gəlir olan 5 xalı qazanırsınız. Mən jest edirəm, bir mahnı oxuyacam ki, o sözlərin hamısı biləcək. Kimdir,
Xahiş edirik, alqışlar, çox gözəl tural, minnətdarım. Həqiqətən çox gözəl bir mahnı, çox gözəl. Nəqarətdə neçə dəfə kim deyil? Siz göpüsünüz necə? Dəli başda deyir ki, biz yarışıq. Üç dəfə. Kim deyir? Mən onu sevirəm, kim deyir? Dört dəfə beləndim, ya üç dəfə. Gizlicə nəsə məndən ona bilmirəm kim deyir. Cəmi neçə dəfə? Beş. Cəmi beş. Bəli. Az yoxa dört dəfə. Dəqiqləşdirin, beş saniyə vaxtınız var. Bir, beş, iki, beş. Baxın, siz arasınız. 5. Nəqalət. 5. 5. 5. 5 dəfə. 5. Birlikdə döyünsün hər an qəlbimiz. Kim deyir? Mən onu sevdirəm. Kim deyir? Mən onu sevdirəm. Kim deyir? Mən onu sevdirəm. Verdiyiniz cavab 5-dir. 10-dur. 5 deyil. Çox təəssüf, 5 şalı qazana bilmədiniz. Buradan sözü çıxartdıq, sözü oxuduq, kağızı atırıq yerə. Komandaya başa salmalıyam. Öz komandaya başa salırsan. Tapdılar, düzdü, qabı tələyirsən. Kağızı çıxartdı, tapdılar, düzdü, qabı tələyirsən. Tapmadılar, pas dedilər, başqa söz çıxardırsan. Amma hər çıxartdığınız sözü oxuyub yerə atın. Çünki kağızı çıxardıb oxuduğumuz zaman atmırıq yerə. Əlimizdə qalıb başa salırıq. Buradan söz görsənib oxuya bilərlər. Vaxt verilmir burada. Vaxt qabın partlaması ilə bitəcək. Amma nə vaxt partlayacağını biz bilmirik. Bu 60 saniyə 90 ola bilər. Diqqətli olun. Hər doğru cavab 3 xaldır. Mövzu var. Nə ilə bağlıdır bu sözlər? Əl işi ilə bağlıdır. Bütün sözlər əl işinə aiddir. Çox mürəkkəb, çox. Elə isə, bəli, mürəkkəbi mürəbbə eləmək lazımdır. Getdik, yalla, bax. Başladıq! Buyur. Buraq, tez ilə çıxartırız. Hələ baxdamır, qısma. Axtıq gələk, başa sal. Sözlə, bənə. Deməli, saxsı qabı düzəldirlər, ha. Hə, belə. Qalaycı. Sinonimi? Heykəltəraş. Ay. Duluşçu. Bəli, yenə ötür qabı, ötür! Güyə qulaq asılı. Başa sal. Rəssam, biri var, rəssam. Biri də var. Heykəltəraş. Heykəltəraş, ötürdük. Bravo, super. Davam edək. Siz oca? Toxuyurlar ha, belə. Toxucu. Toxuma. Aysıl. Ötürdük qabı. Aha. Biri var tikirlər, qışda geyinirik, belə qəşəm, ististi. Peşədir. Aha, toxuma. Dərzi. Aysa, o elədi iş nədir? Dərzi. O elədi iş nədir? Toxuculuq da. O biri adı nədir? Toxuculuq da. Və yaxud üstə tikir, daşı üstünə qoyur. Naxış, eləyəm. Yox, daşı üstünə qoyur. Pasta, paska. Çox dərzi. Bəlilər, qab sizin yanınızda partladı. 3 halı qazandınız. Təbrik edirəm. Əyləşdik. Yarışmamız davam edir. İndi mövzu dəyişiləcək burada. İndi isə yarışmaya kompot komandası başlayacaq. Və mövzu quşlardır. Tələsmə. Vacib olan. Sözü tapdı, qabı ötürürük. Tapmadı, pas deyirik. Başladıq! Atdıq kağızı yerə atırıq. İsti ölkələrə, soyuq olanda isti ölkələrə gedir. Mahnı da var, ay uçan. Sərçə. Durna. Davam edirik, yaxşıdır, alqışlayaq, üstür. Helal olsun. At yerə kağızı, kağızı yerə. Sərçə. Kağızı yerə atırıq oxuyub. Bir dağa. At yerə. Qar olanda həmişə gəlir, uçur, qaradır belə edin. Qarğa. Nə deyir o? Mən iki üçün. Qarğa balaca dedi. Qarğa dedi də. Balaca dedi, qarğa. Nağıl da var onun. Cik-cik. Yo. Nəyin nağılı? Əvvəlində bir söz də deyilir. Qıstağın nağılı.
Ay, sən nə vaxt böyük edəcəksən? Qarğa? Yox, yox, yox. Atın elə. At elə kağızı atmışsınız elə. Kağızı əldə saxlamayın. Sözləri qutardı, kağız at qalmayın. Var, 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 var. Tez ol, günə, tez ol, bax, partlayacaq. Restoranı var, restoran, şadlıq evi, restoran. Şov proqram zədə olur. Xarı bölmür. Xarı bölmür. Yox, yox, bir dənə var, bir dənə var. Ağ rəndə də geçəm, ayaqlar da uçur, roz bir rəndə. Yox, yox, yox. Flamingo, flamingo. Flamingo, flamingo. Yedi yaşlı bir. Uşmar, uşmar, ne güzel okuyurdu be, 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 be. Ne güzel okuyurdu. Uşmar, uşmar, ne güzel okuyurdu be, be, be. Tapdı. Amma qab partladı. Dediyin sonra partladı. Nə olsa dediyin yox. Qab mənim yanımda partladı. Sizə qarşı burada 100% təxribat var. Gəl baxaq, gəl baxaq. Yox, qab siz demişdim ki, qab mənim. Gəl ona baxaq o yavaş. Qab mənim yanımda partlamasın. Tapıldı, qab itələnmədi. Davam edirik dəyərli dostlarımız. İndi növbəti cütlüyə gələcək. Buyurun. Yarışmamız davam edir. İndi hal-hazırda mövzumuz maraqlıdır. Mövzumuz musiqi alətləridir. Beləliklə, bir daha deyirəm, sözlə başa salmaq lazımdır. Yəni, hərəkət edərkən danışmağı yaddan çıxartmayaq. Kim başlayacaq, kim başlayacaq? Kənan, buyursun. Danışırsan, danışırsan. Deməli, bir ara çox top gedirdi. Sinzakardion. Hansı oldu? Sintizator. Sintizator, ötürdük düzdür. Baxdamazsın sən. Tez, Sabir tez. Vaxt gedir. Sabir, narahat olma, yavaş yavaş, rahat ol. Klarnet, danışırsan. Danışırım. Açsın. Danışmaq olar, Sabir, danış. Onu danışmamış görsən. Ha, danışmaq da olar. Tapan kimi kələ. Rahat danışa bilərsin. Mən arxoloji qazın dişləri gedir o benim. Tapan kimi kələ. Aftan değil. Klarnet. Kezo. Qarmon. Yox, yox, yox. Zər. Danış, danış. Sən başqasına deyil. Qarmon, akardiyon. Yox, yox, yox. Göstərlər, o biri bilirsin. Mən çıxmıyorsun, pas. Yox, yox, pas yox, söz, başqa söz. At yerə kağızı. At yerə başqa söz çıxar. Vaxt gedir. Tez ol. Pas deyil, pas verir. Skripka. Danışırıq. Danışırıq, sözlə. Saz, o birisi. Sakara. Yox, yox, o birisi. Kamança. Kamança burada çalmalar axı. Deyilə, son cütlük yarışır, mövzumuz idmandır. Diqqətli olaraq birinci... Ayda! Siz başlayırsınız. Başladı. Hələ ki, burada yox. Davam edin. Tenis. Yox. Golf. Danış, sözlə. Sözlə. Yox, kağız at yerə. Sözlə, Aysun, sözlə. Bura onu, bax, axtopu. Göstərdik kağızı. Badminton, tenis, golf. Ancaq imkanı var onu. Kağızı göstər, kağızı yerə at. Golf. Kağızı yerə atın. Yerə atın. Oxuyun, yerə atın. Düşündürücü. Şahmat. Əla, bravo. Kağızı yerə atırıq, oxuyun. Topsan, topsan. Göstər, belə göstər, sonra at. Kağızı oxudun, yerə at, Aysun. Topludur. Bowling. Evet. Evet, Özde. Allah. Ehmet kimdir? Park. Ha, bu... Vuruş. Kağızı yer at, kağızı yer at. Bilyar. Tez ol. Korkma, tez ol. Kağızı yer at. Daşları. Şaşki. Şaşki. Başka. Damino. Bəli. Ay, mama. Patladı. Patlamaz. Fantamaz. Atırsan. Top basketbol. Əladır. Davam edin, Aysun bax gedir, tez. Alqışır Aysunu, tez. Tulla, oxu tulla. Mərd, üzəri var. Mərd dedi. Mərd dedi, qabı qaytar. Mərd dedi, qabı qaytar da lan. Nərddir, zəri var. Deyin ki, nə demişəm, nə? Dedin nə, sonra dedin
dədə artıq o işə nə? Rınandı da qonaq getmişdi, rınandı. Və indi isə mahnı dinləyin. Oxuyuruq, sonra biləcəyik. Və kürəyədən sonra xalları deyəcəyik. Bravo, super, super, həqiqətən də. Çox qəşəng idi, xoşum gəldi, xoşum gəldi. Qəşəng, yaraşır, yaraşır, təşəkkürlər, təşəkkürlər, bəli. İki gül yaxşı əlamət deyil. Çox sağ ol, öldürdün gəldi. Özə sarı gül. Almışdırıq, təşəkkürlərinizi bildirdik, çox sağ ol, minnətdarıq. Və indi isə biz biləcəyik, daha doğrusu bilirik, dəqiqləşdirəcəyik ki, qalib kimdir? Yəqin ki, biz idi. Kompot komandasının ümumi topladığı kompot. Kal. 28 meyvədən hazırlanmış kompot işə yaramadı. 28 kal hazırlanmış. Və indi isə onların kompotu deyil, özlərinə aid olan kompotu axıra qədər demək olar ki, içiblər. Nuş olsun deyilir, bizim tarlaya alqışlar, çox sağ olsunlar. Və pozitivin topladığı xal. Eşit bilirik. 59! Əyləşirik. Beləliklə, bu yaxın.
yarışmada qalib olan komanda pozitiv olduğuna görə pozitiv komandasının kapitanı. Gəlin bura. O xoşbaxt insan. Son yarışma pul qazanmaq üçündür. Adı da axırıncı aşırımdır. Arxadan vurulan zərbə yox ha. Axırıncı aşırım. Və bu axırıncı aşırımda kapitana kim kömək eləyə bilər ki, məbləğ qazanılsın? O komandadan da seçə bilərsiniz. O komandadan əlim üzmüşəm. Elə bilsə, özləri nəsə heçəm, 30-a çatardılar. Ay Allah. Bu komandadan Kənan burnu zədələri əvəz-əvəz olaq da o gəlsin. Kənan, buyur. Burnu zədələri. Beləliklə, super oyunda ikinizsiniz. Sən tapırsan, Kənan başa salacaq. Elə isə, axırıncı aşırım başlasın. Beləliklə, dəyərli tamaşaçılarımız, biz qalib komandanın kapitanı və bir üzvü buradadır. Onlar son, axırıncı aşırımdadılar. Hər tapılan doğru cavab 50 manat dəyərində dəyərləndirəcək. 10 dənə tanınmış ad, soyad çıxacaq. Yəni, bir insanın adı və familiyası çıxacaq. Və biz baxmırıq arxaya. Yaxşı, vaxt var. Sizsə, 90 saniyə vaxt var. Sizsə, cənab Kənan bəy, o insanların yazdığı şeiri ilə mi, yaxud peşəsi ilə mi, gördüyü işlə xanıma tanıtdırmağa çalışacaqsınız. Sizsə adı da, soyadı da düz deməlisiniz. Hər tapılan doğru cavab 50 manatdır. 90 saniyə vaxtınız var, diqqətli olun, diqqətlə qulaq as ki, tapaq. Bura qədər 1400 manat toplanıb. Görək, bugünkü iştirakçılar bu məbləği nə qədər artıra bilirlər. Alqışlayaq onları ürəkdən. Ümidim sənsən, nəfsin. Və beləliklə, 90 saniyə vaxt getdi. Azdrama. Aktyordur. Rejissor. Müdür. Azərpaşa. Neymətov. Doğru, bravo, super. Əladır, Kənan əladır. Davam edirik. Box. Michael J. Qulağını dişləmişdilər bir dəfə. Baxmamışım orasına. Michael Jackson-ı yox. Yox, Jackson qulağını dişləmişdir. Əvvəlin düz gəlirsən. Mike Tyson nədir? Mike Tyson, bəli. Doğrudur, super. Getdik. Qəşəyi qızdır. Adətən Facebookda qızların hamısı onun şəklini profilə qoyurlar. Xaricin bu qəlinidir. Selena Gomez. Selena Gomez, super. Davam edirik. 90 saniyə çoxum ona gedir. Ruslu Alla Pugaçovanın əri. Maksim. Bilmirəm, adım bilirəm. Danışmayın. Soyadın keçək də nə olar? Niyə keçək? Maksim kimdir, nə bilim. Bilmirsiniz, pas. Pas. Onu sonra gələrik. Pas. Adına klinika var. Şəhərdə, bizim şəhərdə. Leyla Şkrinskaya. Leyla Şkrinskaya. KVN. KVN-də jüri. Hansı burada? Rusiyada KVN-də jüri. Oy, hara getdin, heç buranın düzəməli. Bayday. Pas. Vaxt bitti, çox təəssüf vaxt bitti, amma supersiniz! Alqışlayırıq və mən deyərdim ki, daha çox tapanı yox. Başa salanı, Kənan alqışlayaq. Bravo, bravo. Həqiqətən də çox dəqiq və çox yaxın dairədə başa saldı və inanın ki, hətta tanımayanlar belə o insanları tanımağa başlayardı. Qulağın çıxı, qulağın çıxı. Super, Kənan, bravo. Və beləliklə, mən bildiyimə görə 4 doğru cavab oldu. 4 doğru cavab, 200 manat qazanıldı. Siz bu məbləği 1600 manata çatdırdınız. Alqışlayırıq sizi, bravo. Və təbii ki, dəyərli dostlarımız, bizə ayrılan vaxt da sona yetdi və sonda mənim təşəkkürlərim var. Böyük məmnuniyyətlə təşəkkürlərimi bildirəm hər birinizə, bizimlə bərabər bu işdə olduğunuza görə. Təşəkkürlər DJ Amalova, alqışlar xahiş edirəm. Təşəkkürlər və təşəkkürlərim hər zaman olduğu kimi bizim sponsorlarımıza var. Enbabu da təşəkkürlərimizi bildirir. Çox sağ olsunlar, minnətdarıq. Bizim tarlaya təşəkkürlər, Qaracaya təşəkkürlər və T-shirt növdə Azza təşəkkürlərimizi bildiririk. Və eyni zamanda geyinmə görə hər zaman olduğu kimi Bagiya təşəkkürlərimi bildirirəm. Çox sağ olsunlar, minnətdarım. Saça görə Mahnur xanıma dərin təşəkkürlərimizi bildiririk. Və əlbəttə ki, indi isə sonda bizim axı qonaqlarımızdan medallarımızdır.
Və ilk olaraq elə məğlub. Belə sona çatdı və bugünkü verilişdə, bəli, gümüşdəndir. Sizdə qızıldı, məndə gümüş və təşəkkürlərimi bildirəm, çox sağ olun, dəyərli dostlarımız. Gələn həftə, şənbə günü, axşam saat 7-də biz yenə burada olacaq. Onlar yox, mən burada olacam başqa komanda ilə. Hələlik.